O vəzifədə oturub mənim sənətimi qəbul eləməyənlərin pulu, televizoru mənim evimin qiymətinədir. Varatası ilə mənim həyətimin qiymətinədir. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Namiq Kəlbiyev bildirir ki, o 2019-cu ildə ordu sıralarında əsgər kimi xidmət edir. 1 il 6 ay xidmət dövrü başa çatsa da onu ehtiyata buraxmırlar. Şikayətçi bildirir ki, 3 uşaq atasıdır və ailə vəziyyəti olduqca acınacaqlıdır. O dəfələrlə Müdafiə Nazirliyinə məsul şəxslərə məlumat versə də heç bir köməklik edilməyib. Buradan Azərbaycan xalqına səslənirəm. Özüm Cəlilabad rayonundanam. Kəlbiyev Namiq Hüseynoğlu 1995-ci ilin oktyabrın 15-i anadan olmuşam. Özüm əsgərəm. 173 nömrəli hərbi hissədə xidmət edirəm. 2019-cu ilin oktyabr ayından. 3 övladım var, ailəliyəm. Mənim baxanım yox, pul qazananım yox, gətirənim yox, atamın imkanı yox, anam yox. Yəni atamın imkanı deyəndə atam məndən ayrıdır. Atam 2000-ci ildə mənə atıb gedib, öz başımıza böyümüşük, anamızın himayəsində böyümüşük. Baxan yox, eləyən yox, çörək gətirən yox, pul qazanan yox. Ev bərbad vəziyyətdə, nə bilim, yəni uşaqlarım geyimlərinə, keçimlərinə, məktəblərinə, heç məktəblərinə getmirlər. Çünki mən onların üstündə deyiləm. Mən yoldaşıma deyim, hə, onu elə, bunu elə alınmaz axı, yəni bu düzgün deyil. Xahiş edirəm, Azərbaycan xalqından xahiş edirəm ki, mənə kömək eləsinlər. Ki, bu vəziyyətdən mənə heç olmaya, cənab prezidentimizlə dəfələrlə xahiş eləmişəm. Mən dəfələrlə istəmişəm ki, ona müraciət edin, mənə imkan verməyiblər. Üçüncü ordu korpusunun qarşısını kəsmişəm, cənab general Mübariz Rzayevin qarşısını kəsdim ki, dedim, mənim vəziyyətim budur, ailə vəziyyətim budur, sənət gətirib vermişəm ki, nazirliyə göndərsinlər, nazirliyə təsdiq eləsin ki, mən ordu sıralarından ehtiyata buraxılım. Onu da eləmirlər. Dünən mənə cavab gəlib ki, hərbi hissədə mən dünən olanda mənə cavab gəlib ki, bəs nazirlik deyir ki, bu sənəti sənə göndərən vayonkomat göndərməlidir. Mənim başım çıxmır, bəyəm nazirlik bu sənəti nətər qəbul edir, hərbi hissə göndərdi, vayonkomat göndərdi, sənət sənətdir, eyni sənətdir, bu sənət də sənə qarşına gələcək, bu sənət də sənə qarşına gələcək. Sən görmürsən ki, o sənətdə bu adamın 3 dənə evladı var, bu adamın 3 dənə evladı ilə maraqlanan yoxdur. Bilmirəm burdan dərdimi kimə deyim, bilmirəm kimə müraciət edeyim. Daha önce məcburiyyət qarşısında burada çıxıb videoza çəkib paylaşmaq istəyirəm ki, xahiş edirəm mənə başa düşürün, nəzərə alın. 2019 oktyabrdan gedəndə mənim müharibədə də da iştirak elədim. Sentyabrın 27-ci müharibə başladı, oktyabrda, oktyabr ayından indi sənət göndərmişdi, evdən sənət yığıb göndərmişdim nazirliyə ki, bəs mənim evladıma baxan yoxdur. Düzdür, sağ olsun, pul ayırdılar. Mart ayına qədər pul ayırdılar. Mart ayına qədər mənim uşaqlarım yaxşı dolandı. Ondan arxadakı 10 ay əvvəlki borclarımı ödədim o pulla. İndi heç kimim yox, heç baxanım yox, pul verənim yox, aylıq maaşım yox, aylıq gəlirim yox. Heç bir yerdən gəlirim yox. Nə bilim, yəni ki, elə gəl, borcun içindəyəm. 400-500 manat burada dükkanın borc var. 400 neçə 70-80 manat qaza pul yığılıb. Hələ qaz pulu da verməliyəm. Mən orada xidmət eləyəm ya, qaz pulu zad yığılır burada. Mən bilmirəm dərdimi kimə deyim. Bəlkə də yuxarıda oturanların elə bir dənə baxdığı televizor mənim bu evimin qiymətinədir. O vəzifədə oturub mənim sənətimi qəbul eləməyənlərin pulu, televizoru mənim evimin qiymətinədir. Varatası ilə mənim həyətimin qiymətinədir. Şikayətçi kanalımız vasitəsilə Ali Baş Komandana səslənir və onun işinə baxılmasını istəyir. Heç bu həyət də mənim deyil, anam alıb anamın adındadır. Ana da yox, ata da yox, qardaşların da, qardaşlarımın da öz şəraitləri, pis özləri harada gəldi yaşayırlar. Üzr istəyirəm bu videoya baxanlar, boğulmuş həyatı bəlkə də yaşayırlar qardaşlarım. Yaşayır da özləri öz başlarını götürüb gedib şəhərdə harada gəldi, 5 mat, 3 mat qazanıb yaşayırlar. Mən bu işdən uşağı bilmirəm neyinim. Dünənlər gəlmişəm, xəbərlərə baxıram, 4 dənə uşağı göstərir, ananı göstərir. Yaxşı, bir gün onlar göstərim, sabah da bunları göstərəsən də. Bu mənim başımın yerə girməsi deyilmi? Mən bunlara çörək qazanmalıyam, mən bunları yaşatmalıyam, bunları məktəbə qoymalıyam, bunların tərbiyəsində məşğul olmalıyam. Mən nə işim var? Ordu sıralarında getdim, qulluq elədim. 1 ilə 6 aydan 19-20 aya keçib. 20 ay, 18, 1 ilə 6 ay mənim xidmətim başa çatsa, xavaş eləm, mənə nəzər al, mənə burax ehtiyata qoy, gəlin ailəmə, uşağıma baxım. Ailənin çayı bu uşaq ağlı kəsir ücəyib bunu.
Bu içeri yetmeldi, bu içeri yetmeldi. Mən bunları məktəbə qoymamışam. Bu heç bilmir A nədir, T nədir. Belə haqsızlıq olmaz. Bu uşağın da elə buna belə baxır. Buna bax. Gət yaxından çək bunu. Buna bax. Gözləri əməliyyata girməlidir. 1000 manat, 1500 manat pul lazımdır bu uşağa. Bax. Baxa bilmir uşaq. Gözləri tam açılmır. Açılmır da uşağın gözləri. Tam açılmır. İndi anadan dünyaya gələndə belə olur. Buradan bütün Azərbaycan xalqına səslənirəm. Mən cənab prezidentimizə birbaşa səslənirəm. Onun himayəsində, onun işçilərinə, nə bilim, onun sözünü eşidənlərə mən buradan səslənmişəm dəfələrlə, xeyir olmayıb. Yəni belə videonun səslənməmişəm. Belə gedib müraciət eləmişəm ki, mənim heç kim yoxdur. Mənim dalımca gələnim yoxdur ki, desin ki, budur, budur vəziyyət. Mən özüm öz arxamda dayanan insanam. Xahiş edirəm bu belə Azərbaycan xalqından səslənirəm ki, elə bunu ya bu videonu yaysınlar, bu cəmaata göstərsinlər, belə olmaz. Allah haqqı belə olmaz. 20 aydır mən xidmətliyəm. Da nə qədər dərd, fikir, bunun fikri, evimin fikri, isməyəm götürdü başda üzr istəyirəm, ifadəmi örməyəm. Fərri başda yaşayışım yoxdur. İndi çəkib evi də göstərəcəm ki, belə olmaz. Saxla, içəri eləmə, saxlama. Bizim ala bunu saxla. Bu da mənim yaşayışım. Bu mənim televizorim. Qoşursan səsi şeydən Amerikadan gəlir. Dırırırırır. Bu nə yaşayışdı mənim? Mənim heç evimin qapısı yoxdur. Çünki məndə o imkan yoxdur ki, buna qapı qoyum, nə bilim, nə qayrım, nə eləyim. Bir şey ki, günümə 20-15 manat pul qazanan adam olmuşam mülkdə. Mən bununla uşaqlarıma baxım, yoxsa evimə baxım. Bu da mənim yaşadığım şərait. Çəkib göstərirəm ki, yəni görsünlər ki, mən yalan demirəm. Mən həqiqətən olanı deyirəm. Bu mənim nə imkanım var ki? Mənim nə imkanım var ki, mən o ordu sıralarından ehtiyata buraxmır. Xeyr ola. Yaxşı, mən bu yaşayışımı çıxıram. Mən qapıma bax. Orada vəzifədə oturanların bəlkə də qapıları mənim bu gördüyünüz yaşayış yerimin qiymətindədir. Varatası deyirəm. Evinin darvazası bu gördüyün həyətin qiymətindədir. Ancaq mənim yaşayışıma bax. Mən bu yaşayışa dözə-dözə, mən bu yaşayışa dözürəm, ona görə dözürəm ki, dedilər sənə borcundur, vətən borcundur, yerinə yetirməlisən. Mən də yetirdim. Vətən borcumu yerinə yetirdim. O yüzü çəkmirəm, çünki o yüz daha da bərbad vəziyyətindədir. Dedilər sənə vətən borcundur, yerinə yetirməlisən. Yaxşı, mənim vətən borcumdur. Ondan artığını elədim, müharibəsinə qədər iştirak elədim. Hətta mən müharibədən qabaq indi orada ora get, onu, o işi gör, bu işi gör, onu elə, bunu elə. Xidmət dövründə əmrə tabi olan adamam mən. Mənim üzr istəyirəm, əməliyyata da düşdüm. Yəni, içəridə elə bir orqanım var idi, çölə çıxırdı. Müharibədən sonra əməliyyata getdi. Ya, mən canımı qoymuşam. Öz borcumu yerinə yetirmişəm. Xahiş eləm ki, mən bu vəziyyətimdə nəzərə alasınız. Gətirin, gətir bütün sənədləri bura. Bütün sənədlərə qədər, hamısına qədər varımdır. Hamısı, bütün sənədlər varımdır. Bəsdir də, day, bu qədər olmaz. Bu qədər, day. Diqqətsizlik olmaz, diqqətsizlik. Yaxşı, sən oturmuşsan yuxarıda, fikirləşmirsən bunu balası nə yiyir. O sənədlər sənin qabağına gələndə, o sənədləri sən dala göndərtdirib, cavab göndərəndə ki, hə, vayonkomat göndərməlidir bu sənəti. Xeyr olur, bu fərqi nədir sənəsin? Sənin qabağına 3 övladlı bir atanın sənəti gəlib. 3 övladlı bir atanın sənəti gəlib. Sən buna baxıb, cənab prezidentimizin əmri var ki, orada sıralarında 3 övladlı ata qalmasın. Siz fəxr eləməlisiniz ki, mən o müharibədən 3 dənə övladımın üstünə salamat qayıtmışam. Siz bundan fəxr eləməlisiniz əslində. Siz bundan fəxr eləməlisiniz. Bu da mənim sənədlərim. Mənim öz vəsiqəmi də ver. Vəsiqələri ver, demədim sənə, bula ventrikalar ver. Baxın, bu mənim vəsiqəm. Kəlbiyev Namiq. Kəlbiyeva Rəvanə. Kəlbiyev Rəvan. Kəlbiyeva Ruhanə. Bu mənim zaksım.
Bu da uşaqların metrikaları. Hətay, nə istəyirsiniz məndən? Məndən nə istəyirsiniz? Xahiş edirəm. Bu videonu paylaşın ki, mənə dəstək olan çox olsun, mənə kömək olan çox olsun. Xahiş edirəm. Bu video bəlkə də cənab prezident baxa bilər. İnanmıram, çünki belə şeylər ona gəlib göstərməz də, nə də ki, imkan verməz də ki, o belə şeyləri izləsin.